İqtisadiyyat Naziri Mikail Cabbarov Nazirliyin vətən müharibəsində iştirak etmiş əməkdaşları ilə görüşüb. Əvvəlcə şəhidlərin xatirəsi yad edilib. Mikail Cabbarov Nazirliyin vətən müharibəsində iştirak etmiş əməkdaşlarına sağ-salamat yenidən ailələrinə, işlərinə qayıtması münasibəti ilə təbrik edib. Nazir dövlət başçısının rəhbərliyi ilə hökumətin Qarabağın işğaldan azad olunmuş ərazilərinin bərpası planları, bölgənin inkişaf strategiyası barədə danışıb. Bildirilib ki, artıq işğaldan azad edilmiş ərazilərdə abadlıq quruculuq işləri aparılır və bu torpaqlarımıza böyük qayıdış başlayır. İqtisadiyyat Nazirinin müavini Elnur Əliyev vətən müharibəsində iştirak etmiş nazirlik əməkdaşları barədə məlumat verib. Bildirib ki, vətən müharibəsində İqtisadiyyat Nazirliyinin 131 əməkdaşı iştirak edib. Onlardan biri Sumqayıt Kimya Sənaye Parkının əməkdaşı Asəf Nəsibov şəhid olub. Şəhidin qardaşı onun haqqında xatirələrini danışıb, şəhid və qazi ailələrinə göstərdiyi diqqət və qayğıya görə dövlət başçısına minnətdarlığını bildirib. İqtisadiyyat Nazirliyinin hərbi əməliyyatlarda iştirak etmiş əməkdaşları da döyüş xatirələrini bölüşüblər.